Dəmir, beton və metal konstruksiya layihələri. Mühəndis və memarlar tərəfindən çəkilmiş layihə əsasında lazım olan metal materialının miqdarı, ölçüləri və möhkəmliyi müəyyən edilir. Metal profillər fabriklərdə istehsal olunur və tikinti sahəsinə daşınır. Metal profillər müxtəlif boltlar və şuruplar vasitəsilə birləşdirilir və binanın skeleti formalaşdırılır. Binanın arasındakı boşluqlar betonla, prefabrik panellərlə və ya metal panellərlə doldurulur. Metal konstruksiya layihələri bir çox üstünlüklərə malikdir. Bunlardan bəziləri belədir: sürətli və ekonomikdir. Metal konstruksiya layihələri dəmir, beton konstruksiyalarla nisbətən daha az vaxt və pul tələb edir. Davamlı və möhkəmdir. Metal konstruksiya layihələri zəlzələ, təkan və digər fəlakətlərə qarşı daha dayanıqlıdır. Metal profillər oksidləşmə, korroziya, aşınma və çatlama ehtimalı yoxdur. Sərbəst və rahatdır. Metal konstruksiya layihələri binanın arxitekturasında heç cür dəyişiklik və hərəkətə imkan vermir. Binanın böyüdülməsi, kiçilməsi, köçürülməsi və ya yenidən formalaşdırılması mümkündür.